Bir soruşum sizdən. Bax, indi haqq dünyasında da... O haqq dünyasında ola bilməz. O xəsiyyət haqq dünyasında ola bilməz. Yaxşı, mən ona toxunmuram. Amma, məsələn, bir dəfə mən ondan soruşdum ki, Flora xanımın ifasını. Bu, dedə o sənətkardır. Bax, valla, mənə deyib. Deyim sizə. Şəxsən, mən evində onun çox verilişlər eləmişəm də. Dəfələr, sonra dedim, son illər oxulu xansı mahnı, üzü fikirəşdi verir. O biri var, mahnı deyir, ilan tapıb çalar məni, var məni, o mahnı deyir. O mahnıya deyir, hərdən qulaq asıram. Bax, o heç vaxt sizin haqqınızda... Deyim sizə. Sizin onun ifasını qulaq asdığınız olubmu mahnı məsələ? Baxdan, yoxdur. Mən onun ifasını sevirdim. Ay. Yandım elə, yandım. Onu Şövkət xanım da oxumuşdu. Ay, yox, belə oturmuşam. Yox, heç əmək. Yəni, siz mənə bərək etsin. Oturun, gəlin, mənə bərək etsin. Şövkət xanım da oxumuşdu. Yandım, elə yandım, hə. Şövkət xanım da oxumuşdu, qəşəng oxumuşdu. Ancaq İlhamanın ifası ayrı idi. Sonra... Unut məni. Unut məni. O xanını mən oxudum bayaq. Ümumiyyətlə, o doğrudan da mahnılarına möhür qoyan idi. Ay, can, Allah sizi var eləsin. Ancaq... Sənətkar mənim üçün ayrı bir şeydir. Sənətkar bütöv bir varlıqdır. Sənətkar... Ne ilərsən, mənə qulaq asmışsınız, Qorxan, ne ilərsən? Ümumiyyətlə, onun mahnıları gözəl mahnı. Mən sizə deyim ki, son vaxtlar o birə... Nə ilərsən mənə, nə ilərsən, səsin titrədir, deyirdi. Ondan sonra çox adamlar oxudu onun bir mahnısını. Kəman. Kəman ayrılıq nəğməsi çalır. Bilmirəm. Neylərsəni, Mətanət xanım İskəndərli də oxuyub, Şəbnəm Tovuzlu da oxudu. İlhamə xanım. Ancaq deyim sizə, evlatlarım, onun yerini verməz. Yox, yox, verməz. Onun yerini verməz. Mən ayrı bir müğənnidə işittim, onun çox popülər mahnısını, çox. Belə mahnılar ona yaraşırdı. Unut məni, unut məni.